Əziz kanal izləyicilərimiz, bu gün biz sizə orijinal 3 otaqlı ümumi sahəsi 95 kvadrat olan kupçalı mənzil təqdim edirik. Binanın həyətini gördün. Geniş həyəti var. Yerləşmə yeri Məhəmmədi qəsəbəsi. Hərbi hissələr üçün tikilmiş şəhərcikdə yerləşir. Qonaq otağıdır. Yeni tikili 9 mərtəbəli binanın 4-cü mərtəbəsində orijinal 3 otaqlı 95 kvadrat sahəsi olan mənzildir. Suyu, qazı, işığı, kupçası var. Gördüyünüz bu evdir. Çox münasib qiymətə satışa çıxıb. Kupça əldə hazırdır. Qonaq otağından balkona çıxışı var. Sanitar qovşağı ayrı-ayrıdır. Burada uşaq otağımız yerləşir. Sanitar qovşağı ayrı-ayrılıqda, geniş dəhlizi var, hamamı və burada digər bir üçüncü otaq. Hamısının pəncərəsi çox işıqlı mənzildir, gözəl bir yerdə yerləşir, metroya, Əcmiyev metrosuna 5-6 dəqiqəlik məsafədə yerləşir. Mənzilin qiyməti 110 min manat təyin olunub, real müştəriyə endirim olacaq. Birbaşa sahibindən satılır. Altda sahibinin telefon nömrəsi qeyd olunacaq. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər. Sağ olun.